Ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək. Milli Hidrometeorologiya Xidmətindən reala verilən məlumata görə, fevralın 17-sində Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Fevralın 17-si axşam və 18-sində yağışın fasilələrlə sulu qara, qara keçəcəyi ehtimal olunur. Ayın 17-sində küləkli hava şəraiti müşahidə olunacaq. 17-si axşam və 18-i gecə və səhər yarımadanın bəzi yerlərində küləyin sürətinin güclənəcəyi gözlənilir. Və havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Bakıda qeyd edim ki, ayın 17-sində yağışla müşahidə olunacaq. Artıq ayın 17-si axşam 18-i yağışın sulu qar və qara keçəcəyi gözlənilir. Həmçinin bildirildi ki, dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı fevralın 17-sində çovğun olacağı ehtimalı var.